Real Madrid'in ulduzu Ronaldo'nun bir neçə aydır ki sevgi münasibəti yaşadığı Desire Cordero'dan ayrılması ortaya çıxıb. Məşhurların ayrılma səbəbini və digər xarici şov biznes yeniliklərini indi biləcəksiniz. İngiltərəli model və aktrisa Kelly Brook və judo üzrə dünya çempionu Jeremy Parisinin münasibətlərində evlilik öncəsi anlaşılmazlıq böhranı yaşanır. Evliliyin astanasında olan cütlük, nikah müqaviləsi bağlama işində ortaq bir qərara gələ bilmədikləri üçün münasibətlərində də soyuq yellər əsir. Bu müqavilənin alınmaması dünya çempionunu o qədər narahat edib ki, cütlük evliliklə bağlı qərarlarını yenidən gözdən keçirməli olublar. Qeyd edək ki, ikili bu ilin əvvəlində sosial şəbəkə vasitəsilə nişanlandıqlarını sevənlərinə çatdırmışdı. Yazda isə Bodrumda olarkən evlilik qərarı almışdılar. İki həftə öncə Sports Illustrated jurnalı model Irina Shayk və futbolçu Cristiano Ronaldo'nun 5 illik münasibətlərini bitirmə səbəbini açıqlamışdı. İndi isə Real Madrid'in ulduzu Ronaldo'nun bir neçə aydır ki sevgi münasibətləri yaşadığı Desire Cordero'dan ayrıldığı ortaya çıxıb. Məşhurların yollarını ayırma səbəbi kimi tərəflərin münasibətlərini gizlətmək mövzusunda anlaşa bilməmələr olub. Belə ki, Kainat Gözəli 2014-də İspaniyanı təmsil edən 23 yaşlı Desire məşhurlaşmaq məqsədi ilə futbolcudan əməlli başlı istifadə edib. O şəxsi karyerasında daha da irəliləmək üçün Ronaldo'nun adını çox tez-tez hallandırırmış. Futbolcu isə onun mediaya bu qədər açıq olmasından və tez-tez münasibətlərini gündəmə gətirməsindən narahatlıq keçirib. Sonuncu mübahisələrindən sonra isə sevgililər ayrılıblar. Ötən verilişlərimizin birində Türkiyənin tanınmış gənc aktrisası Demet Özdemir və müğənni Yusuf Çimin ayrılıq xəbərləri haqqında məlumat vermişdik. Bir neçə gün öncə isə vəziyyət 360 dərəcə dəyişdi. Nişanlanan sevgililərin gələn il nikah masasına oturacaqları xəbəri hər kəsi sevindirdi. Seriallardan birinin çəkiliş meydançasında tanış olub, sevgi münasibətlərinə başlayan və tez-tez ayrılıq xəbərləri ilə gündəmə gələn ikilinin bu dəfə fikirlərində qəti olduqları ilə bağlı söyləntilər ayaq tutub yeridi. Hətta onların bir-birinin ailələri ilə tanış olduqları da deyilir. İndi isə Demet Özdemir yeni açıqlama verərək nikah məsələsinin sadəcə şayi olduğunu təsdiqləyib. Müğənni Jennifer Lopez ABŞ prezidentliyini namizəd Hillary Clinton'un kampaniyası çərçivəsində səhniyə çıxıb. O konsertdə keçmiş əri Mark Anthony ilə birgə çıxış edib. J-Lo həmişəki kimi geyimləri və rəqsi ilə izləyiciləri heyran qoyub. Səhnəni coşduran 47 yaşlı ifaçı konsert proqramları ilə yanaşı hazırda yeni albom üzərində işləyir. Onun yeni albomunun prodüseri də elə ex-həyat yoldaşı Mark Anthony-dir. Deyəsən, Jennifer keçmiş ərindən ayrıldığına yavaş-yavaş peşman olur.